Salam hörmətli istifadəçilər. İlk öncə sizə şokla başlayacağam. Yəni elə bir şok olacaq ki, həqiqətən də belə şoklarımız indi çox olacaq. Bir dənə videonu izləyin, tələsməyin. Bu birincisidir. Bir neçə dənə belə şoklar olacaq. Yalnız hörmətli istifadəçilər, bax 13.80-dir. Bax qiymətinə bir dənə baxın. Bu nədir? Saç üçün fendir. Fen yox, saç üçün ütü. Baxın bir dəqiqə. Əslində 13.80-dir. Qiyməti 5 manat olacaq indidən sizə deyim. Cəmi 5 manat. Bu da necə olacaq? Kampaniyasız zatsız. Düzdür, qapıya qədər çatdıracaq. Nətər? Teymur artıq mobil tətbiqi işə düşüb. Girin, yükləyin telefonunuzda, Play Marketdə. Baxın, xarici səhifələrdən vurursunuz malları. Artıq Azərbaycanda da yəni bax belə bir sistem var. Bu görürsüz. Məhsulu əlavə etdiniz. Bax budur tava. 1 manat 50 qəpik. Bax görürsüz 1.50. Səbətə əlavə etdiniz. Bu fen. Buna baxın, bu da burada var. Əlavə etmişik, hörmətli istifadəçilər. Tələsməyin. Hara getdi o? Biabır olaraq, hə, bax, görürsüz, saç feni. Saç düzəldirici 5 manata düşüb. Qiyməti neçə idi? Burada düşmür, 13.80 idi. Bax, görürsüz. 13.80. Mobil tətbiqi yükləyin. Şok endirimlərimiz var, hörmətli istifadəçi. Yalnız onlayn. Mağazada bu 13.80 olacaq. Yalnız onlayn sifarişdə 13.80 yox, 5 manata. Bu tipli endirimlərimiz genişdir, hörmətli istifadəçilər. Bir də girib sizə göstərdim. Daha sonra bax bunu görürsünüz. Bu 5.80 idi, hörmətli istifadəçilər. Düz qapınıza qədər çatdırırıq və yaxud da ki, kargo məntəqəsinə qədər çatdırırıq. 6 dənəsi 6 dənə daha içində, 6 dənə qabdır. Bax belə bir qablardır, ağ rəngdə. Padnosu da var içində. İstənilən yerə, istəsiz Naxçıvana da bunu çatdırırıq, istəsiz bunu Bakıya da çatdırırıq, istəsiz Gəncəyə də. Neçəyə? APK-nin, yəni ki, mobil tətbiqinin açılmağına görə, yəni ona görə 3 manat 20 qəpiyə. 3 manat 20 qəpiyə. Teymur Store mobil tətbiqini yükləyin, hörmətli istifadəçilər. Orada böyük endirimlər var. Şoku şoku. Yəni dünyanın heç yerində belə endirim yoxdur ki, orada olacaq. Bir dənə sizə endirim göstərəcəm. Korobka yerləşməyəcək. Bax, bunları endirərəm. İnan ki, bunları da endirərəm. Prosto kargo biraz çox çıxır. Balaca-balaca şeyləri endirmək lazımdır ki, rahat yerləşsin. Daha sonra bax bunu. Görürsünüz. Bu bədəni formaya salandı, hörmətli istifadəçilər. Mobil tətbiqdə, yalnız onlayn mobil tətbiqdə bu da olacaq neçəyə? 1 manata. Formaya sal. Məsəl üçün bax bu yanlar yekədirsə qarın vurur aşağı, bu sıxır, verir aşağı, həm də ki arıqladır, isti saxlayır. 1 manata hörmətli istifadəçilər. Yükləyin orada qapıya qədər göndərək. Oradan mən sizə deyim ki, yükləyəndən sonra baxın, indi mən qısa danışacağam. Bu tərəzi. Bax, bax, bu tərəzi orada olacaq. Burada 12 manatdır. Baxın, 12 manatdır qiyməti. Orada olacaq tətbiqlər. Özü kifayət qədər varımızdır. 6 manat 80 qəpiyə. İstənilən yerə çatdırırıq. Bu belə. Girin, yükləyin. Yəni mən sizə deyirəm ki, inşallah ki, bütün Azərbaycan oradan hər şey sifariş eləyəcək. Bu yaxınlarda hətta xarici ölkələrə də çatdırılmalar olacaq. Bu gördüyünüz bütün bizim məhsullar artıq hər yerə çatdırırıq. Teymur Store mağazası. Belə. Bu gördüyünüz bütün məhsullar istəyirsiniz fincan istəyirsiniz, xoşunuz gəldi. Girin oradan bəyənin. Bax, misal üçün sizə göstərdim də. Bax, bu fincanı xoşunuz gəldi. Mobil tətbiqə girirsiniz. Qoydan mobil tətbiq açım inşallah, bismillah. Bax, girdiniz, bax bura. Bax, nə istəyirsiniz var burada. Uşaq üçün qapı kilididir. Kateqoriyalarımız geniş kateqoriyalar seçimimiz varımızdır. Bax, sizə göstərdim. Bax, mətbəxə seçim, girdik mətbəxə. Bax, bu tac qapaqlı çaşka. Görün burada tapa bilsəm. Tac qapaqlı çaşka. Misal üçün. Bu da bizdə satışda var. Bax, burada real olaraq bax görürsünüz. Orada şəklini də bizə ata bilərsiniz, sizə göndərə bilərik mobil tətbiq vasitəsilə. Sizə hər birini göndərirəm. Bax, boş qablar zətlər biraz hələ başlamamışıq boş qablara. Baxın, gördüyünüz bütün məhsulları Azərbaycanın istənilən yerinə göndərmək artıq varımızdır. Teymur Store mobil tətbiqi. Yazın, çıxacaq, yükləyin, göndərək. Belə. Hələlik bu qədər, hörmətli istifadəçilər. Hər kəslə paylaşın ki, artıq istənilən yerə Masallı, Lənkəran, Zaqatala, Gəncə, Şəki, daha sonra. Yəni Azərbaycan bildiyiniz hər yerdə bir-bir saymayım. Yəni hər bir yerinə çatdırılma varımızdır.